Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Psixoloq deyir ki, hər an beynin stop edə bilər. Gecə balaca qoymur yatmağa, gündüz böyüklər. Yeni Sabah az xəbər verir ki, bu sözləri müğənni Xuraman Şuşalı ATV Magazin onlarla proqramında qonaq olarkən deyib. Xanım sənətçi 4 uşağa baxmağın çətin olduğunu, səhhətində problem yarandığını qeyd edib. Psixoloq deyir ki, hər an beynin stop edə bilər. Gecə balaca qoymur yatmağa, gündüz böyüklər. Onların dərsləriyle maraqlan istediklerini, birbirlerini döyürlər. Çox çətindir. Bu sözlərimi eşidən heç vaxt üçüncü uşaq haqda fikirləşməz.